Biz Tele kanalının aparıcısı Şebnem Həsənova maraqlı paylaşım edir. Ölkə az xəbər verir ki, tele aparıcı paylaşımında toy məclislərin birində başına gələn maraqlı hadisədən söz açıb. Toydaydım. Bir qadın yaxınlaşıb deyir ki, oğluma səni gəlin istəmişəm. Ömür boyu da istəyəcəm. Elə ona görə də gəlinimi oğlumdan boşatdırmışam. Razısan oğluma ərə gəlməyə, deyə o qeyd edib.